Fransa'da ixtişaşlar devam ederken ülke lideri Emmanuel Macron dikkatini Marsel'in ermeni icmasına yöneldib. Dünyaya demokrasiya dersi keçen ülke rehberi Fransa aksiyalardan dağıldığı bir vaxtda Qafqazdaki meseleleri gündeme getirir. Etraflı ekspertler şerh edibler. Macron gəndə gəlir, erməni lobbyçiləri qəbul edir, deyir ki, mən Azərbaycana təzyiq edəcəm. Azərbaycanın atalar sözü var, deyir, əlin yağlıdır, çək başva. Sənin Fransada işlər başından aşır, gəlib hələm kiməsə hansı bir tövsiyə etmək istəyirlər. Özləri mediaya yanaşma ilə bağlı hansı bir tədbirlər keçirirlər, çıxışlar edirlər, bəyanatlar qəbul edirlər. Gözlərinin qabağında ASTV-nin kamerası dağıdılır, jurnalistlara hücum olur. Bunu hele bir keşne olmamış kimi üstünden geçirdiler.